Sen köpeğim at, sen köpeğim at. I say kurban, kurban. I say, okay, okay. Malginyo idi, deyir Ənvər. Kurban nömrəsini bilməm, sənə zəng vurdum təbicəyə. Üzümü tıram, kurban kurbanıma. Ay kurban, sən kurbanın olum, qadalarımı alım. Dünən necə dandalıq, kurban elədin ev Azərbaycan yollarında. Özdə şübəlanda. Dalğa arena boyda bir yerdə, dalğa kimi gəldin, uddun. Bu bir tərəfə. İkincisi, aydan dalğın məşqçisi, ay qapçı qarı Rogers. Mənim 38 yaşım var, uşağım uşaq mənə qolu vura bilməz. 29 yaşlı Xaymə vurdu, ye sənə qolu. Nədən aşsan? Ondan sonra 23 yaşlı Ailton Silva vurdu, ye qurban elədilər, eysi, qurban yolunda. Qurban eləyəcəkdir Qarabağı. Azərbaycan yolunda, nə oldu? İrlandiya yolunda qurban elədilər sizi. Neftçi, qardaş, flagman, irəli, Rusun arsenalı bizə heç deyilə bilməz. Onlar elə oynamaq öyrənsinlər, sonra bizi ilə oynayaq. Amma İngilislərin arsenalı lazım olsa atamızı da yandırar. Bilsən niyə, o cür oyuncular var, Welbeck var, Özili var. Amma qorxmayın, Rusun arsenalı necə tula gəlib, tula kimdə gedəcək, özə tula təmsil eləyək. İrəli, Piriod Zastalina, Zarodinu Baku, Zaxana.